Ama Google belirleyince belirleyip gösterdi. Onda eğer bir sene kan tüm dünyayı işe bakacak ne diye. Ama Google'de bu yapımdan bu kadar mali. Bir bunu sözcü alacak. Size de mali olacak. Bir de bizim yapımdan bizim kentten istifade edemezler. Evet. Gözünde olan farklı. Bu zaten Google'un daha önce değil. Sözcü'de Azerbaycan pazarında gördüler. Bu da sen fikirle şekil Google Search 5 saatlerde zaten orada aktarında ilk onda görebiliriz. Şey anlatayım size. Dördünde, Türkiye dördünde görülürse bu demek ki 6-3 tane izin verir. Sparsı'nda bu yaşlı bir teşhat alacaklı pazar belediyede pazar alanlar veren sayın web sayıları gösteren belediye sizin yer alabilirsiniz. Ne istedim? Yakın kamikası yakın ve veya nasılsa bir spesifik bir zaman. Yani pardon kime çekin. Geçtiğimiz ay sentyabr ayında şirketimiz Google'un resmi partneri oldu. Sevindirici hal odur ki, hal-hazırda nəinki Azərbaycan, eyni zamanda Qafqaz bölgəsində ilk partneri. Bu bizim ilk tədbirimiz idi. Bütün sektorun öz liderlərini dəvət elədik. Google AdWords xidmətinin əqdim edə biləcəyi, verə biləcəyi yəni, faydalardan danışdı. Şirkətlərin hal-hazırda marketing strategiyalarında Google AdWords instrumentlərinin, xidmətlərinin istifadəsi hal-hazırda olduqca vacibdir. Mən çox şadam ki, ilk rəsmi tədbirimizi Azərbaycanda keçirdik və bu çox uğurlu alındı. Bizim Qafqaz üzrə partnerimizlə bərabər keçirdiyimiz tədbirdə sahəsinin çox lider şirkətlər iştirak edildi. Google'a bu qədər marağın olması məni çox sevindirdi. İnanıram ki, bunu gələcək illərdə daha da genişləndirəcəyik. Yalnızca Google AdWords xidmətləri deyil, Google'un digər xidmətləri ilə də yanaşı. Biz Azərbaycanda işlərimizi davam etdirəcəyik. Tədbiri keçirilən tədbirin təşkilatçıları və tədbirdə iştirak edən şirkətlərə öz təşəkkürümü bildirirəm.